Samsung markalı paltaryan, bunun enini görürsüz nə boydadır. Bu əslində 10-15 il bundan qabaqki Samsungdur. Deməli müştəri 15 il öncə alıb, indi təzəlikdə işlədir. Sadəcə o vaxt açmayıb, indi açıb. Sadəcə burada sizə nəyi izah eləmək istəyirəm. 15 il öncə Samsung 5 kilo 500, heç 6 kiloqram da yox. 5 kilo 500-lüyün elinə baxın, görün nə boydadır. 1 2 2 yarım. Amma indiki 8 kiloluqlar bu boydadır, deyim, bu boyda. Adını qoyublar ki, hündürlüyünə görə güya kiloqram çoxdur. Ha, hündürlüyə kiloqram olur, enli olmalı kiloqram. Bu paltaryanlar köhnə modellərdəndir ki, bunlar çox keyfiyyətli, dözümlü və yadda qalan. Bunu o vaxt işlədənlər, narazılıq edənlər indi Allahına şükür ki, yaxşı ki, mənim elə bir paltaryan olub bunun kimi. Çəki maşındır, gördüyünüz kimi. Bu köhnə modellər daha yaxşıdır.